Xeyir olsun, axşamınız xeyir olsun, axşamlarınız gözəl açılsın inşallah. Təbii ki, musiqili dünyaya baxsanız, gözəl olacaq ki, saat boyunca. Biz yeni vaxtdayıq, musiqili dünya yeni bir vaxtda efirdədir. Şənbə günləri, artıq siz belə deyək de, bir neçə həftə idi, çərşənbə axşamlarda musiqili dünyanın efirə yayımlandığını bilirdiniz. Və keçən həftədə söz vermişdim ki, düzdür, ikinci gün gələcəm, yəni çərşənbə axşamı. Amma bugündən etibarən, hörmətli dinləyicilərimiz, sevimli tamaşaçılarımız daha gözəl bir vaxtda musiqili dünya efirə gedəcək. Hər həftənin şənbə günləri axşam saat 7-nin yarısından 9-un yarısına qədər sizin evlərinizin qonağı olacaq və təbii ki, bu günləri çox gözəl olacaq, çox möhtəşəm olacaq, canlı musiqiləri eşitəcəksiniz. Neftçaladan qonaqlarımız var, canlı, belə cap-canlı musiqiləri eşitəcəksiniz. Zövqünüz gözəlləşəcək, ruhunuz gözəlləşəcək. Musiqili dünya verilişində təbii ki, verilişimizin elə adı da musiqili dünyadır. Ruhunuz dincələcək bir sözlə. Mən bütün tamaşaçılarımızı bir daha salamlayıram və əlaqə telefonlarımızı xatırlamaq istəyirəm. 648, zəhmət olmasa ekranlara da gəlsin, 648-33-00 nömrələrinə zəng vuracaqsınız. Qonaqlarımıza sualınızı ünvanlayacaqsınız. Hansı musiqini dinləmək istəyirsinizsə bu günləri, bax bu imkanı Dünya Televiziyasından məhz musiqili dünya verilişi sizin üçün yaradıb. Bax burada ansamblımız gözəl, yeni sabah ansamblımız var. Salamlayıram hər kəsi, xoş gəlmişsiniz Sumqayta və musiqili dünya verilişimizə. Və bizim qonağımız olacaq, qonağımızı dəvət eləmək istəyirəm, Elmin Ülvi gəlsin, ilk dəfədir qonağımızdır, görək bu günləri necə olacaq, bir dəqiqə salam. Təşəkkür edirik. Hər vaxtınız xeyir olsun. Biz də salamlayırıq sizləri. İlk öncə Dünya Televiziyasının rəhbərliyinə dərin təşəkkürümüzü bildiririk ki, bizlər üçün belə imkan, şərait yaradmışsınız. Çox sağ olun, var olun. Mən bizi izləyən bütün dinləyicilərimizi salamlayıram. Mən buradan Atəşin salamlarımı Səliyana, Neftçalaya, Azərbaycanımızın bütün bölgələrinə göndərirəm. Necədir Neftçalada vəziyyət? Neftçalada vəziyyət çox gözəl, Səliyanda da vəziyyət çox gözəldir. Aha, təbii ki, bunları biz izləyəcəklər. Azərbaycanımızın hər bir yerindən, hər bir bölgəsindən izləyəcəklər və təbii ki, bunu tamaşaçılarımızın zəngi ilə biləcək ki, görək bu günləri bizi hansı bölgələrimizdən izləyirlər və təbii ki, Azərbaycandan kənarda da eyni zamanda. Bu günləri çox gözəl bir mövzumuz var. Bax, bu günləri danışacaq musiqidən, musiqili dünya verilişində musiqidən danışacaq. Deyə bilərsiniz ki, elə verilişin adı musiqili dünyada, hər verilişdə musiqidən onsuz da danışacaq, amma bu günləri məxsusi olaraq toy musiqilərindən danışacaq. Hansı ki, toya gedərkən o, belə deyək də, ifaları, toy ifalarını rəqs eləyirik, oynayırıq da oyuncu, amma kənara çəkiləndə söylürük ki, toy ifalarını bəyənmirik. Niyə? Bax, səbəb nədir? Zəng vuracaqsınız, hansı musiqini sevdiyinizi, hansı musiqini dinlədiyinizi, bəyəndiyinizi söyləyəcəksiniz bizə və təbii ki, öz fikirlərinizi söyləyəcəksiniz, o dəyərli fikirlərinizi. Və bir daha söylüyürəm, bu gözəl ansamblımıza, gözəl müğənnimizə suallarınızı ünvanlayacaqsınız. Hansı musiqini istəsəniz, 2 saat boyunca sizin üçün təbii ki, gözəl ifalar səsləndiriləcək və evlərinizə rəqs eləyəcəksiniz. Bu günləri şənbə günüdür, bilirəm ki, belə deyək də, hər kəs evində əyləşib dincəlmək istəyir, musiqidən zövq almaq istəyir, bunun üçün da bir şərait
saati sizin için yaratmışıq. Ama zeyn vuracaksınız, əlaqə telefonlarımızı ekranlarda hal-hazırda görürsünüz. Ve tabii ki bir daha söylüyorum, suallarınızı, fikirlerinizi, düşüncelerinizi bize söyleyeceksiniz. Eləyse verilişimizde start verdik. İlk önce istedim, ben belə deyək də ansamblınızı təqdim edəyəsiniz. Çok sağ olun, ben de öz değerli dostlarıma teşekkür ederim. Bugünler mənim təşkil olmayıblar, bugünler mənimle beraberler həmşek kimi. Artık biz 10 ildən artıqdır ki, bir yerde çalışırıq. Mənim değerli dostlarım, Skrifaz kardeşimiz Əvəz, simli aletlerde Vasif kardeşim. Bugünler Vasif kardeşim xüsusi nömrələrlə gəlibdi, saz ifaları dinleyecek bugünleri. Sintisatorda Kerim kardeşim, onu müşahid edəcək sahib kardeşim. Zərb aletlerinde Anar və Vüqar kardeşlerimizdir. Çok güzel. Biz elə verilişimiz ilk başlayanda, yəni ilk verilişimiz olanda mən sizlərə xatırlatmışdım ki, bizim verilişimizin də bir özelliği məhz olaraq ondan ibarət olacaq ki, verilişimizdə canlı musiqilər dinləyəcəksiniz. Bu günləri də bax elə məhz o gözəl canlı musiqiləri dinləyəcəksiniz. İstəyirəm elə ilk olaraq gözəl musiqi ilə başlayaq. Olar mı? İnşallah. Buyurun. Mən 10 ildən artıqdır ki, el şənliklərində iştirak edirəm. Mən bu vaxta qədər, necə deyərlər, heç bir fonoqram oxumamışam. Bütün toy boyunca, dəqiq, bəli, bugün de canlı musiqilərimiz olacaq. Necə deyirlər, dinləyicilərimiz dinləsinlər, televiziya izləsinlər, zövq alsınlar. Əgər Elmin bəy kimisə toy məclislərində fonoqram oxuyubsa, zəng eləsin, efirə söyləsin. Çox sağ olun, varım. Gül çiçeği üzerem, diline düzenem, yan senin yolunda, canımdan keçerem. Gül çiçeği üzerem, saçına düzenem, yan senin yolunda, canımdan keçerem. Görüp beni gözenler, nazlayıp keçenler, anladım pek şahsenler, küsmeydi senden. Görüp beni gözenler, nazlayıp keçenler, anladım pek şahsenler, küsmeydi senden. Sus dil dolan, ey
özməyi öyrən, öyrət, öyrət, sirməyi öyrən, öyrət, öyrət, küsməyi öyrət, sənsiz necə, özməyi öyrən, öyrət, öyrət, sirməyi öyrət, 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 küsməyi öyrət, sənsiz necə, özməyi öyrət, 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 sirməyi öyrət. Çoxsa, mən bir şey çatmadı. Cəmat barışmağı öyrədir. Siz niyə deyirsiniz küsməyi öyrən? Bilirsiniz, əvvəl gərək küsə-küsə bir-birinə öyrəşəsən, sonra barışmaq yaxşıdır. Amma ki, barışmaq da, necə deyərlər, küsməsən barışmaq olmaz axı. Hə, ən böyük eşqlər elə o dalaşmaqla başlayır da, hə? Türklərin bir sözü var. Mən elə deməzdim. Aha. Amma ki, bu mahnıda elə bil ki, bizim... Bölgəmizin tanınmış müğənnisi Xan Hüseyin Hüseynovun repertuarındandır. Çox gözəl, dəyərli xanəndəmiz olubdur. Aha. Onun repertuarına üstünlük verilir. Bir dəqiqə demək olar ki, gənc nəsil onun musiqilərinə müraciət edir. Aha. Çox gözəl musiqilər yazılıb onun üçün o vaxtı. Buradan salamlayıram Xan Hüseyin müəllimi də. Çox sağ olsun, var olsun. Və bu mahnıda deyilir ki, küsməyi öyrət. O bilmir öyrənmək, küsməyi bilmir elə. O deyir, küsməyi öyrət. Aa, küsməyi öyrət. Onlar bir-birini o qədər sevirlər ki, aha. Ondan istəyir ki, küsməyi də öyrənsin, amma ki... Öyrənin, hörmətli tamaşaçılar, hər halda öyrənmək yaxşıdır. Buyurun, əyləşin, zəhmət olmasa. Hələ sizə suallarım var, suallarımızı ünvanlayaq. Təbii ki, tamaşaçımızın zəngindən sonra. Alo. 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 Bəli. Axşamınız xeyir. Əleykümə salam. Axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Xanım, Kürdəmirdən sizi narahat eləyən, elmin müəllimə görə canlı əsir gedir. Narahat eləmirsiniz, xoşdur. Adım Asisdi. Aha, çox gözəl. Orada bütün o heyətini salamlayıram, musiqi heyətini. Çox sağ olun. Onları ötürəm, bağrıma basıram. Onlar gözəl insanlardır. Xahiş eləyərim bir dənə. Aha, nə xahiş eləyirsiniz? Türk mahnısı var, adına şansın bir Türk mahnısı var, o oxuyardı. Nədən saçların yəqin ki, onu istəyərlər? İfanınızda olacaq mı? İnşallah, üstünlük verəcəyik, Türk musiqilərini də üstünlük verəcəyik, təbii ki. Amma mən də bütün kürdəmirləri salamlayıram. Kürdəmirlər də gözəl insanlardır, musiqiyə, sözə qiymət verən insanlardır. Çünki ora Aşıq Şakirin diyarıdır, musiqiyə üstünlük verilən. Mən elə istərdim ki, ikinci musiqimiz, əgər icazə versəz. Buyurun, bu günləri söz musiqinindir. Kürdəmirlərin şərəfinə gələcək. Aşıq musiqisi oxuyacağım. Aşıq Şakirdən oxuyacağım əlbəttə ki. Buyurun. Aşıq Şakir əcəl səni məndən ayırdı. Aşıq Şakir əcəl səni məndən ayırdı. De hansı diyarda görərəm səni. Ovda gəzdiyimiz şəhli çəməndə, turaclı bağlarda görərəm səni. Ay əman. Hara gedirsən, bu bahar çağı getməsənsiz qalar Şakir oynağı. Gəzib dolaşıram qışda qışlağı, yazda yaylaqlarda görərəm səni. Ay qardaş, bu susmaq sənə yaraşmaz. Dur qurbanın olun, çal oxu biraz, bir əlində qələm, bir əlimdə saz. Çiçəkli baharda görərəm səni. Aşıq Əhməd deyər, nədir bu qara xəbər?
Aşık Əhməd deyər nədir bu qara xəbər Yayılıb el bə el, şəhər bə şəhər Ay bu diri dünyada görməsəm əgər Kirib daş məzarda görərəm səni Gəl anam qurban Ay canam ayam Boylananda qızıl günəş Boylananda qızıl günəş Şəfəq yayar səhər səhər Şəfəq yayar səhər səhər Göy qalcalar buludlar Göy qalcalar buludlar Al boyalar bizim səhər Al boyalar bizim səhər Nə gözəldir bizim səhər Nə gözəldir bizim səhər Səhərimiz gözəl olanda axşamımız da gözəl olur. Gözəl. Yəqin ki, səhərlərimiz gözəl açılıb. Belə axşamınızı da, məhz bu günləri musiqi zövqünüzü də musiqili dünyaya köklün, gözəl olacaq. Canlı musiqilər hər verilişdə olmur, nəzərinizə çatdırın bu. Elə gəlirlər bu fonoqramla oxuyurlar, gedirlər. Fonoqramla oxuyurlar, gedirlər. Səs oldu da olmadı. Amma bu günləri təbii ki, səs var ki, belə gözəl musiqiləri də eşidəcəyik, dinləyəcəyik. Əlaqə telefonlarımızı xatırladım. 648 33 00 nömrələrinə zəng vura bilərsiniz. Telefon xəttində tamaşaçımız var. Alo. Alo. Salam əleyküm. Səfərsiz. Alo. Astara bölgəsindən zəngdir, Astara rayonundan. Ay, yaxşı eləmişsiniz. Bütün Astaraya buradan salamlarımızı göndərik. Necəsiz? Gözəl. Salamlayıram Müğənni qardaşımızı, Elmin qardaşımızı. Təşəkkür edirik, çox sağ olun. Çox sağ olun. Astaradan Müğənni Talıbdır. Astaradan Müğənni Talıbdır. Salam göndərir. Sağ ol, ay Talıb, çox sağ ol. Var ol qardaş. Bütün ansambula işıq olsun, gözəl ifa edirlər. Təşəkkür edirik. Necə gedir eləşmək? İmkan olsa bir gözəl muğam səsləndirərdi, qulaq asardı. Olacaq mı? Olacaq. Olacaq muğamda. Astarada toylarda çox olub bu qardaşı görmüşəm. Öpürəm qardaş səni. Təşəkkür edirik. Çox sağ olun, var olun, təşəkkür edirik biz də. Bütün Astaralılara, Azərbaycanımızı salamlayırıq. Bəli, bütün Azərbaycana. Azərbaycanın demək olar ki, bütün bölgələrində, toyda, teylkənliklərində olmuşuq. Şükürlər olsun Allaha ki, necə deyirlər, istənilib getmişik də. Yəni ki, mən də bütün Azərbaycanımızı salamlayırıq. Səlyan bölgəsi, Neftçala bölgəsi, Darı Möminlər diyarıdır, musiqiçilər diyarıdır. Mən Səlyan musiqiçilərini salamlayıram buradan, Neftçala musiqiçilərini salamlayıram. Bizə izləyən bütün əzizlərimizə, yaxınlarımıza. Yenə bir musiqi ərmağını edəcək. Musiqidən öncə zəhmət olmasa mənə söyləyin görüm, neçə ildir fəaliyyət göstərsin ümumiyyətlə, tamaşaçılarımız bir sizinlə tanış olsunlar.
necə deyirlər, o 10 ildən çoxdur ki, artıq el şənliklərində iştirak edirəm, amma musiqi ilə balaca yaşlarımdan məşğul olmuşam. Musiqi mənim, necə deyirlər, döyünən ürəyim olubdur. Hətta gecələr yatanda da mən balaca bir uşaq olanda atamdan xahiş edirdim ki, mənim üçün sintezator alsın. O da deyirdi ki, get özvə sənət tap. Aha. Amma mən doğrudan da, necə deyirlər, öz qarşıma məqsəd qoydum. Mən musiqi sahəsinə gəldim. Mənə bu əziyyəti olan insanlara təşəkkürümü bildirirəm. İlk sənətə çıxaran məni bizim Salyan rayonunun Şorsulu kəndindən Yaşar müəllimə təşəkkürümü bildirirəm. Çox sağ olsun. Elə ilk sənətiniz, belə deyək də, musiqidir, müğənnilikdir. Bəli. Aha, çünki elə insanlar var ki, müğənnilikdən başqa da sənətlər var, o üzrə söylədim. Xeyr, elə sənətim budur. Sənətimi də çox sevirəm. Çox sevirsiniz. Bir istedaddır. Bugün hər elə istedaddan da danışaq, hörmətli tamaşaçılarımız. Çünki istedad olmasa, bax, söylürlər ki, təhsil çox önəmlidir. Təbii ki, təhsil də çox önəmlidir. Musiqi təhsiliniz varmı? Xeyr, təhsilim yoxdur. Amma bu barədə istəyirəm ki, təhsil alacam inşallah. Gec deyil, heç bir zaman gec deyil musiqi təhsil almaq. Tamaşaçımızı qəbul edir, daha sonra danışacaq bu barədə. Alo. Alo. Nefçaladan zəngimiz var, səhv eləmirəmsə. Alo. Hörmətli tamaşaçımız, xəttəsizmi? Rejissorumu sizə deyir, danışın, danışın, zəhmət olmasa. Alo. Alo, axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Alo. Bəli, buyurun, eşidirik sizi. Salam, sizi Nefçaladan narahat edirəm. Narahat. Adım Afaqdım. Afaq xanım, necəsiz? Sizi Elmin bəy və Yeni Sabah ansamblını salamlayıram. Təşəkkür edirik, çox sağ olun. Elmin bəy ailəmiz başda olmaqla bütün Nefçaladan ailəmiz sevir. Dünya TV-yə öz təşəkkürümüzü bildirik ki, Elmin bəy belə dəyərli səsi olan bir Elmin bəyi öz verilişinizə dəvət eləmişsiniz. Bütün ailəmiz adından sizə təşəkkür edirik. Çox sağ olun, xanım. Afaq xanım, bax, sizə belə bir sual ünvanlayım da. Ümumiyyətlə, toy musiqilərlə aranız necədir? Bugünkü mövzumuz axı toy musiqilərindən, deyilə insan var, gedir ki... Yaxşıdır aramız. Elmin bəyin səsindən eşitən bütün mahnıları sevirik biz. Yox, Elmin bəyi belə deyək də, Elmin bəyi bəyənirsiniz, anladıq. Amma ümumiyyətlə, toy musiqilərini hansı musiqilərə, daha çox hansı janra üstünlük verirsiniz?